kvadrat üstə gəl 2x, üstə gəl 2a kvadrat, üstə gəl 4a, üstə gəl 3 bərabər 0 kvadrat tənliyinin həqiqi köklərinin kvadratları cəminin ən böyük qiymətini tapmalıyıq. Tutaq ki, bunun həqiqi kökləri x1 və x2 olsun, çünki bu x-dən asılı kvadrat tənlikdir. Onda x1 kvadrat plus x2 kvadrat cəminin ən böyük qiymətini tapacaq. Dərhal biz bu kvadrat tənliyə Weyl teoremini tətbiq etməliyik. Kvadrat tənliyi çevrilmiş kvadrat tənlikdir. x1 plus x2 əks işarə ilə götürülmüş ikinci həddən salı, yəni mənfi 2a. x1, x2 sərbəst həddir. 2a kvadrat üstə gəl 4a, üstə gəl 3. Məlum düstura görə x1 kvadrat plus x2 kvadrat cəmini bu şəkildə yazırıq. Yəni x1 plus x2-nin kvadratı minus 2x1, x2. Qiymətləri nəzərə alırıq. x1 plus x2 cəminin yerinə mənfi 2a yazırıq. Olur mənfi 2a-nın kvadratı minus 2 vuraq. x1, x2-nin yerinə bu ifadəni yazsaq, olur 2a kvadrat plus 4a plus 3 bərabər. İndi müəyyən hesablamalar aparsaq, alırıq ki, mənfi 8a minus 6. Təbii ki, biz bu ifadənin ən böyük qiymətini tapmaqda çətinlik çəkəcəyik. Çünki burada bu ifadənin qiymətlər çoxluğu mənfi sonsuzluq, müsbət sonsuzluq aralığındadır. Deməli, əlavə bir şərtə ehtiyac var. Digər tərəfdən şərtdə deyir ki, tənliyin həqiqi köklərinin, deməli, bunun həqiqi kökləri olması üçün aydındır ki, diskriminantı böyükdür, bərabərdir, 0 olmalıdır. Bunu nəzərə alırıq, D böyük bərabərdir, 0. Onda B kvadrat minus 4AC də böyük bərabər 0-dır, yəni diskriminant. 2A-nın kvadratı minus 4 vuraq, 1 vuraq bu ifadə, yazmıram 1-i, 2A kvadrat plus 4A plus 3 böyükdür, bərabərdir, 0. Burada müəyyən elementar çevirmələr aparsaq, alıq ki, A kvadrat plus 4A plus 3 kiçikdir, bərabərdir, 0. Bu bərabərsizlik intervallar usulla həll olunsa, aydındır ki, A daxildir, mənfi 3, mənfi 1 parçasına. Qayıdırıq bu funksiyaya. Burada bunu müqayisə etsək, Kx plus B xətti funksiyası ilə burada K mənfi 8-dir, yəni 0-dan kiçikdir. Deməli, funksiya azalan funksiyadır. Biz bilirik ki, kx plus b-də k 0-dan böyükdürsə funksiya artan funksiyadır, kiçikdirsə 0-dan azalan funksiyadır. Deməli, bu azalan funksiyadır. Azalan funksiya özünün ən böyük qiymətini argumentin ən kiçik qiymətində alır. Yəni, bu funksiya özünün ən böyük qiymətini A-nın ən kiçik qiymətində alır. A-nın ən kiçik qiyməti bu bərabərsizliyin ən kiçik qiymətidir, yəni mənfi 3-dür. Mənfi 8 vuraq, mənfi 3 minus 6 hesablasaq 18 olduğunu